Son günlərdə sosial şəbəkələrdə Salyan rayonunun bir neçə kəndində maskalı şəxslərin evə oğurluq məqsədi ilə daxil olması, eləcə də ev sahiblərinə xəsarət yetirməsi barədə məlumatlar paylaşılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Dünya TV-yə verilən məlumata görə, Salyan rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayət əməlini törətməkdə şübhəli bilinən şəxslər araşdırılaraq istintaqa təhvil verilib. Araşdırmalarla onun rayonun Yenikənd kənd sakini Vüsal Cəfərov olduğu müəyyən edilib. Dindirilmə zamanı o törətdiyi cinayət əməllərini etiraf edərək peşman olduğunu bildirib. Aparılan istintaq zamanı məlum olub ki, Vüsal Cəfərov rayonun Yenikənd və Şəkərli kəndləri ərazisində yerləşən 5 fərdi yaşayış evinə qanunsuz daxil olub. 3 evdən pul oğurlayan həmin şəxs son 2 evə daxil olan zaman ev sahibləri ilə rastlaşıb və onlara xəsarət yetirərək hadisə yerindən qaçıb. Mən Cəfərov Vüsal Vüqarov olub. Səliyar ayının Yenikənd kəndində yaşayıram. 9000 manat borcum olduğuna görə Azər müəllimin evinə girmişəm. Oradan 60 manat pul. Sonra Elşanın evinə girmişəm. Oradan 97 manat 1, 150 manat 1 yürmüşəm. Sonra Cəmrəlin evinə daxil olmuşam. Heç nə götürməyərək başına dəmirlə vurmuşam, qaçmışam. Sonra Seymurun evinə girmişəm. Oradan da heç nə götürməyərək tavı ilə vurdum başına, qaçmışam. Törətdiyim əməllərdə çox peşmanam. Xahiş edirəm, bağışlasınlar məni. Faktlarla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Xanım Mircəfərli, Səmil Şahlaroğlu, Dünya TV.